Şuşadakı aksiyalarda Azərbaycan ictimaiyyətinin etiraz səslərinin ucaldığı 61-ci günündə baş verənlərlə bağlı son məlumatları almaq üçün əməkdaşımız Rahim Əkrəmoğluna bağlanırıq. Rahim, hər vaxtın xeyir olsun. Hər vaxtınız xeyir olsun, Rəhman və Vəfa. Bəli, artıq Xankəndi Laçın yolundan xəbər veririk. 61 gündür ki, bu yolda aksiya davam edir və ekofəallar haqqı tələblərini səsləndirməyə davam edirlər. Bəli, qeyd edim ki, hava olduqca şaxtalıdır və təsəvvür olunacaq dərəcədə şaxtalıdır Şuşada. Hansı ki, buna baxmayaraq, yenə də ekofəallar bir an olsun belə öz yerlərindən çəkilmirlər. Bu dəqiqələrdə də yolun həm Xankəndi istiqamətində, həm Laçın istiqamətində elə ayaq üstədilər. Gecə saatlarında da burada olurlar və təbii ki, aksiyanın əsl mahiyyəti yenə də öz qüvvəsindədir. Tələblər öz yerindədir və yaxınlaşan bütün humanitar nəqliyyat vasitələrinin keçidi üçün şərait yaradılır. Ancaq qeyd edim ki, hal-hazırda qarlı, şaxtalı hava səbəbindən Xankəndi yolunda müəyyən nəqliyyatın hərəkətində problemlər yaranıb. Rusiya sülh məramları da son 2 gündə, dünən və bu gün yolun qardan və buzdan təmizlənməsi üçün tədbirlər görürlər. Ancaq yenə də buna baxmayaraq hava şəraiti ilə əlaqədar nəqliyyat vasitələrinin sayında azlıq müşahidə olunur. Dünən 11 nəqliyyat vasitəsi keçmişdi, ancaq bu gün yolun təmizlənməsindən sonra artıq bu gün üçün nəqliyyat vasitələrinin sayı 26-ya çatdı ki, 26 nəqliyyat vasitəsinin aksiya ərazisindən keçidi sərbəst təmin olunub. Aksiya iştirakçıları heç bir halda onların sərbəst hərəkəti üçün maniyyə yaratmırlar. Səhər saatlarında Rusiya sülh məramlarına məxsus olan 3 minik maşını Laçın istiqamətinə getmişdi, biri Xankəndiyə qayıtmışdı və dünən, yox, ondan öncəki gündə Rusiya sülh məramlarına məxsus olan təminat təchizat avtomobillərindən 18 təminat təchizat maşını bu gün geri qayıtdı və Xankəndi istiqamətində onların hər biri yola salındı. Bundan başqa bir daha hava şəraiti ilə əlaqədar onu bildirək ki, hal-hazırda təxminən mənfi 8 dərəcə Şuşada temperatur var və qarın hündürlüyü isə 20 sm artıq çatmaqdadır. Bu dəqiqələrdə də elə yəqin görüntülərdə də görünür ki, qar yağır, ancaq dediyimiz kimi buna baxmayaraq ekofəallarımızın əhval-ruhiyyəsi yüksək səviyyədədir. Bu dəqiqə olan məlumatlar bunlardır. Qarşıdakı saatlarda da yenilənən məlumatları çatdıracağıq. Təşəkkürlər Rahim, minnətdarıq sənə son məlumatlara görə. Birbaşa bağlantıda Xankəndi Laçın yolundan aksiyaların 61-ci günündən danışan həmkarımız Rahim Əkrəmoğlu idi. Bəli, biz indi ölkənin siyasi gündəmi